Salam əziz dostlar. Qusar o qədər maraqlı, o qədər gözəl şəhərdir ki, onun haqqında nə qədər danışsalar da, nə qədər desələr də, yazsalar da, yenə də azdır, düzdür. Qusar haqqında danışanlar da, deyənlər də çox olub. Biz Qusar haqqında hazırladığımız proqramı davam etdiririk. Qusarın 88 kəndi var bildiyimiz kimi və onlardan ən qədim yaşayış məskənlərindən biri olan Ənıq kəndidir, hansı ki biz bugün Ənıq kəndinə yollanmışıq. İdarənin qoyunlarıdır. Biletləri var. Hə, özü qrupalı. Deməli, bu qoyunlar sizindir. Hə. Sənədlər necə var? Hə, bəs necə? 2000 nəfər əhalisi olan Ənıq kəndi bugünə qədər çox alimlər, həkimlər, sənətkarlar yetişdirib. Onlardan biri də heykəltaraş Rüfət kişidir. Biz də Rüfət kişinin mehriban ailəsində qonaq olduq. ...69 yaşlı Rüfət kişi 40 ildən artıqdır ki, bu sənətlə məşğul olur. Uğurları çoxdur. Respublika sərgilərində əl işləri ilə mütəmadi iştirak edən Rüfət kişi bugün də sənətini həvəslə davam etdirir. Əlləri qızıl olan bu insanın hər bir sözü də elə qızla bərabərdir. Mən bu heykəltaraşın sahəsi ilə əlaqədar olaraq 2015-ci il tarixindən itibarən orada sərgilərdə iştirak etmişəm. Odur ki, bu sərgilərdə Azərbaycan Respublikası Əmək və Əlilərin Sosial Müdafiə Nazirliyi Dövlət Sosial Təminat Xidməti sahəsindən təşəkkürnaməni göndərmişlər. Benim məqsədim nədir bu yaşda? Şimdi, keçən zamanlarda biz, keçən il daha doğrusu, məzunların buraxılışı söhbəti oldu Ənıq kəndində. 11 illik tam orta məktəbim. Orada uşaqlar gəlib yığılışıblar, məzunlar hamısı. Müəllim kollektivi, müəyyən sahənin kənd cəmaatından da. Onlar baxır da yaxşı. Onlar baxır, üzvə həvəsi bir şey götürəcək. Bomboşa çöndür. Deməli, bu uşaqlar görürsün ki, kimisi müəllim olmaq istəyir. Kimisi həkim olacaq. Kimisi də heykəltaraşlıq sahəsini olanlardan demək istəyirəm, yuvarlanacaqdır. Rəssamlıq, heykəltaraşlıq, oyma sənətini mahircəsinə bilən Rüfət dayı öz əl işlərini bizə təqdim elədi. Çəkilişimiz nahar vaxtına düşdüyündən süfrəsində duz çörək kəsmədən bizi heç hara buraxmadı bu kişi. 40 ildən çox bir yerdə ömür sürən Rüfət kişinin həyat yoldaşı Mərkizət ananın açdığı süfrədə pendir də, bal dadı verirdi. Qusar mənim doğma yurdum, doğma elim, vətənimsən. Dağlar sənə çox yaraşır, dağ vüqarlı məskənimsən. Bəli, bax bu dağların qoynunda dağ vüqarlı insanları özündə cəmləyən Ənıq kəndindəyik. Bugün biraz əvvəl qeyd etdiyim kimi Ənıq kəndi qədim yaşayış məskənlərindən biridir. Öz adət-ənənəsi və gözəl sənətkarlar olardan biri də Rüfət dayıdır. Rüfət dayının əl işləri ilə biz maraqlandıq. Ənıq kəndinə gələsən, bax bu dağların qoynunda, təbiət qoynunda süfrədə qutabdan və Ənıq kəndinin pendirindən dadmayasan, bu qəbahət olardı. Bayıq, acımamsan. Çəkilişin bitməyin gözləsən, deyəsən. Pörə çay söz fincənə, qaldır onu borcana. Mahnı moğam istəyən, gəlsin Azərbaycana. Rüfət dayı. Allah sənə kömək olsun. Can sağlığı. Allah sənə can sağlığı versin. Ailə üzvlərindən həmişə o bu ailənin başında olasan. Allah sənə qüvvət versin. Uğurların çox olsun. Nəvələrin toyun görəsən. Qonaqpərvərlik güclü olan bir kənddəyik və bu qonaqpərvərliyə görə, bu canfəşanlığa görə, bu qədər gözəl süfrə açdığınıza görə sizə minnətdarıq. Bizim tamaşaçılarımızın adından da sizə çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Ənıq sakinləri çox mehribandılar. Hansı qapını döysəniz, can kəlməsi ilə sizi süfrəyə dəvət edərlər. Bax, bu əhval ruhiyyə ilə Rüfət kişidən ayrılıb, yollanırıq Ənıqın digər maraqlı yerlərinə.
Ənir kəndini 5-10 dəqiqəlik verilişimizə uyğun işıqlandırırıq. Hərçənd ki, kəndin tarixi yerlərini çəkməyə həftələr belə kifayət etməz. Hal-hazırda gördüyünüz bax, bu bina Ənix kəndindəki məscid binasıdır. 19-cu əsrin yadigarıdır bu məscid. 2009-cu ildə rayon rəhbərliyi tərəfindən və rayon rəhbərliyinin təşəbbüsü ilə binanın dam örtüyü tamamilə dəyişdirilib. O Allah the Almighty, Allahu Allah, protect me and guide me, Allahu to your love and mercy, Allah, ya Allah, don't deprive me. Ənirə gəlişimiz təbiətin canlanmasına, baharın gəlməsinə təsadüf edir. Bu səbəbdən insanlar günlük qayğıları ilə məşğul idi. Yer şumlayan kim, bağ bağçasını səliqəyə salan kim. Ənix kəndində yerləşən bax bu qədimi ev 18-ci əsrin yadigarıdır. 18-ci əsrin yadigarı olmasına baxmayaraq, bugünə qədər bu evdə ailə yaşayır və deyilənlərə görə evin divarları sal qaya daşlarından, qumdan və əhəngdən tikilib. Quşlar, quşlar, nə gözəl oxuyur. Kənd sakinlərinin içdiyi su bulaq suyudur. Bax, o su meşələrdən, ağacların köklərindən süzülüb gələn bir sudur. Bax, bu uzun ömürlüyün sirri də sudadır. Ənir kəndindən xoş təəssüratlarla ayrılırıq. İnsanlardan gördüyümüz yüksək qonaqpərvərlik bizə yeni-yeni maraqlı çəkilişlər etməyə ilham verdi. Çəkilişin nə dərəcədə maraqlı olduğunu deyə bilməsəm də, onu deyə bilərəm ki, kənddə gəzdiyimiz 4-5 saat məni və qardaşım Faiki uşaqlıq illərimizə qaytardı. Kəndimin hər nemətdən yenə var payı. Bağın kəkotusu, dağın qar payı. Uzanıb yatdığım çəmən çarpayı, nə yaxşı görüşdük, nə yaxşı yenə. Yeni-yeni çəkilişlərdə görüşmək ümidi ilə.